Bugün Bakıdan Xankəndi şəhərinə 40 ton humanitar yardım göndərilib. Diqqət çəkən məqam isə yüklərin daşındığı avtomobillərin seriya nömrəsi olub. Belə ki, Xankəndiyə yola düşən yük maşınlarının seriya nömrəsinin 44 olmasının ermənilərə xüsusi mesaj olduğu iddia edilir. Qeyd edək ki, Azərbaycanda 44 nömrəli avtomobil seriyası masallı qeydiyyatı olan avtomobillərə şamildir. Xatırladaq ki, 44 rəqəmini ölkəmiz üçün doğma edən əsas amil Vətən müharibəsinin 44 gün davam etməsi və şanlı ordumuzun cəmi 44 günə erməniləri diz çökdürərək Qarabağı azad etməsidir. Daha maraqlı bir məqam isə Qarabağda yaşayan erməni separatçıların bir qismi Azərbaycanın humanitar yardım addımına qarşı aqressiv münasibət göstərməyə başlaması olub. Belə ki, Qarabağda yaşayan separatçı David Minasyan özünün Facebook səhifəsində Türk çörəyinə əsla ehtiyacımız yoxdur. Əgər Artsaxa girsələr, bu maşınları məhv edəcəyik paylaşımını edib. Minasyan eyni zamanda Azərbaycanın humanitar yardımının Xankəndiyə girişini əngəlləmək üçün hamını oyanmağa çağırıb. Bu yerdə ağlım atalarım bir misalı düşdü. Kimə yaxşılıq elədin? Özünü ondan qoru. Elçin Əsəd, Qafqaz TV üçün.